Tovuzda üzərinə benzin tökülərək yandırılan qadın Respublika Yanıq Mərkəzində vəfat edib. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, bir neçə gün əvvəl ağır yanıq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasından Bakıya gətirilən 1990-cı il təvəllüdlü Türkanə Məmmədova dünən dünyasını dəyişib. Qeyd edək ki, hadisə aprelin 19-unda Tovuz rayonunun Aşağı Quşçu kəndində yerləşən kafelərin birinin yaxınlığında qeydə alınıb. Rayon sakini 2002-ci il təvəllüdlü Royal Tağıyevin kafedə çalışan tanışı Şəmkir rayon sakini Türkanə Məmmədovanın üzərinə benzin tökərək yandırdığını bildirib. Faktla bağlı Tovuz rayon polis şöbəsində cinayət işi başlanılıb, Royal Tağıyev polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Royal Tağıyev dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Tovuz rayon şöbəsinin keçmiş müdiri Rasim Tağıyevin oğludur. Rasim Tağıyev hadisə vaxtı qadının özünün özünü yandırdığını iddia edib.